Qazaqda milli dövlətçiliyimizin xilaskarı mövzusunda tədbir keçirilib. 15 iyun milli qurtuluş gününə həsr edilən tədbirdə ümumili lider Heydər Əliyevin misilsiz xidmətlərindən, şərəfli və mənalı ömür yolundan ətraflı bəhs olunub. Bildirilib ki, ölkəmizdə hərc-mərclik hökm sürən dövlət müstəqilliyimiz üçün ciddi təhlükənin yarandığı 1990-cı illərin əvvəllərində Ulu Öndər xalqın təkidli tələbi ilə hakimiyyətə qayıdıb xilaskarlıq missiyasını yerinə yetirdi. Azərbaycanı anarxiyadan xilas edərək böyük uğurlara imza attı. Qeyd olunub ki, Azərbaycan xalqı Ulu Öndərin dövlətçiliyimizin möhkəmləndirilməsi və inkişafı üçün gördüyü işləri yüksək qiymətləndirir.